Rəsul Rıza, Bəxtiyar, Külək, qarı səpələr, Bəxtiyar, Ağ geyinib təpələr, Bəxtiyar, Gecə qara, yol uzaq, qardaşım, Göylər bulud, çöl düz ağ, qardaşım, Kaman çalan kimdir o, Bəxtiyar, Küləkmi ya simdir o, Bəxtiyar. Hənirtini duydumu köhərin, Tüfənginə yapışdı əllərin, Düşmən 11 təkcə sən nə zərər, Tənlik işarəsidir güllələr. Gənclik, həyat şirindir, qardaşım, Vətən qat-qat şirindir, qardaşım, Ellərimin balası, bəxtiyar, Qəlbi vətən qalası, bəxtiyar. Qurtararsa əskərin gülləsi, Silahıdır qəlbinin kinsəsi, Sən ölümü kəməndə salmısan, Ölümünlə yaşayıb qalmısan, Məhv etdin on yağını, qəhrəman, Qan sızırdı sənin də yarandan, Boğazını zabitin gəmirdin, İradə qüvvətinlə dəmirdin. Qalib nəğmə səslənir, qardaşım, Qalibiyyət nəğmədir, qardaşım, Kaman çalan kimdir o, bəxtiyar, Küləkmi ya simdir o, bəxtiyar, Adın bu nəğmələrdə nə qarat, Dostlar gedir cəhəyə rahat yad, Bax, qızarır üfüqlər, qardaşım, Bizimdir günəş, zəfər, qardaşım, Sən qorudun vətəni, bəxtiyar, Vətən unudmaz səni, bəxtiyar, Bundan sonra fəxr ilə analar, Körpəsinə ad qoyar, bəxtiyar.